Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün ilk olaraq birinci çəkilişimiz Rəsmiyyə xalanın həyətində olacaq. Bugün Rəsmiyyə xalanın evinin təmirsiz otağına tikinti materialı alacaq. Ustalarımız hal-hazırda gördüyünüz kimi gəlibdi və Kənan bağı da bugün bizim çəkilişdə iştirak edəcək. Kənan balan sabahı xeyir olsun. Sabahınız xeyir. Necəsən, nə var nə? Yaxşıyam, sağ ol. Deməli, Kənan bala, əmilər, xeyirxalq əmilər dünən axşamdan indiyənə qədər təxminən 10-a yaxın şəxs maddi yardım göndərib ki, Kənan balamızın bacısına Allah cibləni dolasın. Paltar alınsın və Kənan bala üçün ehtiyacı olan tələbatların ödəsin. Allah onlara dəyməsin. Allah onların cibləni dolasın. Qabaqdan gələn bayramlarını təbrik edirəm. Çox sağ ol, Allah. Biz də sənin bayramını təbrik edirik, Kənan bala. Nətərdir, maşının işləyirmi? Hə. Deməli, dəyərli izləyicilər, Kənan bala bizə yaxından kömək edir. Bax, kənd arası işimiz olanda velosipedi ilə apara, bax, səhər-səhər bizim evə çörək alıb aparıbdır, balıq alıb aparıbdır, yağ alıb aparıbdır və kəndin içərisində nə işlər olursa Kənan bala bizə kömək edir. Allah, bax, bu velosipedi alan əmiyə can sağlığı versin, Amin. Uzun ömür. Gözəl həyat Allah hansın canını sağlasın. Sağ ol Kənan bala, sağ ol. Gəl, gəl. İndi Kənan bala bizlə inşallah. Hoş gəlmişsiniz. Sağ ol, sağ ol. Deməli, əlağa qardaşın da həyatına gedəcəyik. İlyas sabahın xeyir. Xeyir. Sən də bizim qrupun üzvüsən də, keçərlər qrupu. Gəl maç eləyim, səhər-səhərdir. Toqquşma ilə bağlı məlumat ver, gəl, hara toqquşmusan? Nevrə dəmrə, ayağım sümeyəlişdi, yıxıldım, burnum dəyir dəmrə. Suvarta zat. Müraciət eləmsən, elə də suvartıya da müraciət elə. Hə, deməli, adın nə oldu sənə? Cəhər. Cəhər Zabbarlı. Cəhər, sol pətədir, 2 kilogram verərsən aniya, gün ortaya pişirər, ustalarımız işləyəcək. Gək, kənka. Qalmadı ki, yük yerində nəsə. Kürtdün həmsin, Cəhər? Usta, qaldı nəsə yük yerində? Material, instrument. Sabahın xeyir, Rəsmiyyə xala. Necəsən, nə var, nə yox? Vəziyyətin zadın. Şükür Allah'a, yaxşıyam. Rəsmiyyə xala, ətdir, sol pətidir. Gün ortamızda hazırda ustalarımız işləyəcək. İnşallah. Yağ yəqin ki var da, yağ almadım. Kartof soğan var. Kartofum azdır. Günlük varımda. Gün ortanı yola verə bilər. Hə, hər yerəşəm. Hə, gün ortanı yola ver. Sabah yəqin ki. Alarım. Usta, bu otaq Nisan 5-in 4-də. Bu deyək, Nisan 5-in 4-də. Çəkək. Başlayın. Geçirəm. Təxminən də 4-20-nin 4-20-nin olar. Bəlkə də 4. 4 ona. Hə. Əyvanızı niyə soymursunuz ki, burada şiş görəsiniz? Mən soymuq. Onsu da iş, bir satın sonra işlə başlayacaq. Parlamı zadımız da var, hamısını. Hə? Yox. Biz ondan sonra parlamı da alalım. İndi əlimizdə olan vəsaiti, sən yaz da Padovan da yaz. Yox, elə cəm şəkildə yaz. Borcumuz, cəm yaz, bir dəhə yol pulu verək, iki dəhə yol pulu verməyək. Bura nə gedəcəksə qadası, aboya qədər, aboya qədər nə gedəcəksə hansın yaz. Pulumuz çatmayacaq, borçlu qalacaq. İki dəfə, üç dəfə yol pulu verməyək, bir dəhə yol pulu verək. Köşələri yaz, padagonliki yaz. 1, 2, 3. Bura padagonliki idi, gəl usta. 4, 3. Taxta bu, nə? Taxta da bu. Get, qoy iç. Padagonlik olmalı. Hədi, bu eləmələ qoyduk ya. Taxta kimi? Üçdə də şıqqlöf qəştəsək, özdə çatdaq, bağlacaq. Yox, padagonlik o. Ha, balazın alalım. Nəydi bunun, beləsinə bax, gör. Ha, 140, 150 almış. Ha, padagonlik. 3 dənə köşə bura, sonra. 1, 2, deyəcə öyrəm, bunun karofka sistemi, şir karofkası dəyişiləcək, yoxsa elə? Yox, qoyuluq işıq. Hə, vəssələm. Şir sistemi var. Qəşək. Sıvaqdakı super çıxar. Qəşək, yox.
su köç çıxırdı. Aslan yukarıda bir keşif basıqlarıq. Yerə qalmasında qalmıq olacaq. Rubikdan Arif döyü sağırım sən. Bir kere şey gəlir. Hə. Bir kere əsas olur ki, bunlar var. Var. Demir, bir, iki, üç, dörd, beş. Köşə. Beş tane köşə, bir tane fada bu niyə? Beş köşə. O yukarısında bunu yarım çıxı çarpas edəcək. Hə. Edəcək. Beş köşə, bir fada qonluyik. Bura, sonra aldı. Birin şeyler, paduka. Yok, paduka değil. Şeye var. Derzimantımız var. Derzimant. Ondan sonra fugamız var. Sarımız sadece. Kalmış Bakulovka. Orada şeylerimizi götürmedik ki. Ne? Kavuz. Yok, kavuz. Kavuz var. Diğer bir şey var. Uramızımızı da ne yani? Usta. Götürek birini de götürek. Heç nə, heç nə. Bura aid olan material. Mənim ofisimə padukanı ad deyilini alacağım. Aydın. Yox, o demirik. Onu ad deyilini alıp getirdim. Skoçu deyirdim, bir dənə götürəcək. Ha. Bir dənə kağıt skoç, beş dənə köşə, sonra dərzband. Dərzband var. Yazın da dəftərə yazın. Hə, nəsə. Ağızımız olanlar deyirik. Hə, önünüzdə olanlar. Hə. Padukan hesabıya qardaş. 4.30 deyil, 4.20. 4.10'a. Gördüm 4.30'a. Heç onun değeri. 8-16 metr. 16. Fünus'ta biri daha tüketmeli. Da, yani listur altın da kadastı yazan. Bir tane listur altı alacak değil mi? Ha da listur altı da alacak. 16. 16. Yani önce hazır var. En azından 17-18 litre lazım. Hazır var. Hı? Güzel 30 santı da burada. Yaz da kadına. Ne lazımdı yaz. Həm vaxt itirməyən, həm vəsait itirməyən. Hə, heç nə qəşəng. Günün qərar dəftər var. Hə, o görək. Nə lazımdır? Yaddaşımızda saxladıq, yəni qeydsən qeydiyyat aparım da. Hələ? Qeydiyyat aparım. Bir şey. Ay, İlyas. Bir dənə qələm kağız ver dedi, tez yazalım. Cəfər. Hə. Evdə ruska vərəq var. Hə, bir dənə ruska vərəq gətir. Bir də usta. İntiqam. Bu hissə ki var ya, bax görsənə, bunu Ağdağla çıxartmaq olar. Neçədən Ağdağ gedir ora? Yazab onda. Hə, yaz onda, yaz onda çıxardaq əldən. Yaxşı. Ağdağdır. Uzaqbaşı küçədən gedər ya. Yox, artıq gedər. Neçədən gedər misal üçün? Ona biraz qalandır. Bir saniyə gözlə. Qum var da. Hə, hə. Bu, dən, qum var. Bura nə qədər simet gedər? Bu hissəsi. Hə. Ya, bir də oradır. Bir kişi. Məndə var da, orada skladda qalıbdı. Hə, simentə gətirəcəm, azadı dəyəcəm, gələr. Hə, Allah qəşəng olar. Hə, gözəl. Heç nə, qum var, Allaha şükür. Azadla elə... Elə onu biz işləyən kimi... Quruyacaq. Hə, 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 hə. Heç nə, bura elə biləm, azad buradan da pul almayacaq. Allah köməkdir. Buranı da nəzərdə tutun, da elə biz amaskasın. Başa çıxdı. Bir kisə bəs eləyər də. Elə yaz ki, burada bir kisə yesin. Şpakulovka deyirsən. Hə, Şpakulovka. Hə, narahat olun. Ora şey nə qədər gedər hə? Nə? Sən demək... Nə yazıb? Charles, Charles Scott. Burdan pülü düşdü, sökülmədi, sökülmədi. Kiləni? Həsmə hala, qənd say var. Qəndimiz var, konfet çaqalat nədə? Konfet çaqalat. Hamsın var. Hə, bir dənə kartof yoxdur da. Kartofun da günlük var. Bir, bir, gələndə bir iki salıb gətirəcəm. Hə, var. Bir iki salıb gətirəcəm. Hə. Işığı yanmır buranın? Yanır. O qazıda industriya dedim, düzəldəyəcək. O sızan yerin bağlayacaq. Un var mı? Un var, hə. Hə. Əli. Fantastik. Adın nədir? Şəhər. Nə? Xəritə. Bir də şey yazıb da. Asla. Adam onun da çox deyim mən. Gəlin bəri də Kənan, soyuqdur. Hə, şimdi. Nə tapdın? Adam da soyuqdur. Soyunmuyun. Onsuz da bura 5 dəqiqə sonra batacaq. Deməli, əzizlər, hal-hazırda biz Lider İnşaatın təsərrüfat mallarını satılan mağazasındayıq. Gəldik bura. Gəlişimizin də məqsədi sizə bəllidir. Sizlərə yazılan
siyahdakı tikinti materiallarının alınmasını. Sabahın xeyir qardaş, necəsən? Səhriyə qardaşım da sabah xeyir olsun. Səhriyə qardaşımız sağ olsun. Bazardan zəhər vurmuşuq, gəlibdir. Bu gün də köməyimiz olacaq. Sabaha xeyir olsun, bayramlar mübarək olsun, neçə-neçə belə illərə çıxsınlar, sağ canlan, Allah ömür versin, Allah bizi bir-birimizə mehriban versin. Amin. Hay can, yaz da yaz. Ağam, nə qədər edir? 92 ilə qoyacaq. Deməli, 92 manat. Deməli, əziz izləyicilər, bir dənə siyahıda padaqolnikimiz olmadı. Padaqolniki də özümüz başqa inşaatdan alacaq. Deməli 92 manat, üstə gəl 5 manat. Nə qədər eləyir? 97 manat. 97 manat. Deməli 5 manat da sürücüyə yol pulu biz ödəyəcəyik və 20 manatlıq kartoşka alıb yola salıb biz gedirik Əlağa qardaşın həyətində gedən işlə bağlı sizlərə məlumat verək. Deməli 97, üstə gələk 20 manat. 107. Ağam, ver. Bundan dedin neçədir bunun biri? 5 manat. 4 dənəsi zəhmət olmasa at bizim maşına. Deməli 117 manat rəsmi xalanın hesabından əziz qardaşlar bu gündən biz vəsait xərclədik. Sürücü qardaş dedin neçə gedəsən dəymə dağlıya? 5 manat verərsən. Allah sənin balanı sağlasın. Bilirəm 5 manatlıq yol deyil. 7-8 manatlıq yol amma siz 5 manat aldınız. Buyur qardaşım. Sağ ol, qadanı alın, sağ ol. Usta, sən də yol pulunu götür. 5 manatı sən götür. Ay, yaxşı. Ağam, sən də nə qədər edin? 92? Hə, 90. Gəl olan 90 eləyək də, nə? Biz onsuz da hörmətli uşaqları. 90 manat verirsən. Buyur, yürüyün. Deməli 90, 115 manat. Allah sizi eldən obadan əsik eləməsin. Allah siz eləməsin, çox dəyərli insansınız. Allah razı olsun. Siz ki mənim o 22 manat borcumu sildiniz. Yəni o tarixdə görünməyən bir misli bərabəri jestdir. Yadınıza gəldi 2001-ci ildə sizə. 2 manat gəldi. Niyə? Bəs sınıb işlərini tutardı, bəsdir. Olanı deyirik də, ağam. Bak abi gel buraya, gel bari. Sana ne demiştin? 2 manat ya. Yoksa maliyeti senden alacağım. 2 manat. Ya he, ürek diyor. Ürek diyor, ürek. Yanına tutma bari. Çekil ya kurunu. Ben sonra onu büyüttüm. Usta, biz gelirik. Ay usta. Sarı firgon jugul diye bu kardeş tapara geçsin. Siz gedən kimi işinize başlayın. Kinortada abedinizi edin. Günün ikinci yarısı gələcəm qadası. Mənli bir işiniz qalmadı? Yox, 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 düşünəm məşğul. Əsas malumatı yaldı, aparıb köpürdüsü, başqa edir. Oldu, Allah əlinizi qolunlardır. Bir dənə xahiş edirəm, nəsə qalmasın burada. Yaxşı. Eliş, qurban olun, bir dənə fakturanın dəqiq yoxla ki, olar ki, nəsə qalar, bir də biz bura vaxt itirməyək. Mən gözümüzsə, baxacaq. Sən gözəl qardaşsın. Padaqolnik alıq gələcəm. Padaqolniki zəh vuracam. Bura bax. Onu zəhvır deyəcəm də, onu bu dəqiqə ehtiyacdır, bu dəqiqə. Bu dəqiqə yox, işimiz çoxdur. Şimdi mən gələndə oradan sizə zəhv vuracam. Oldu. Nelə, buradan gedirəm alamatan maşına. Gedəndə alacam ki, qaydanda ola bilər yadımdan çıxar. Metr yarımın 15-i. Metr yarımın 15-i. Olar ki, zəng eləyərəm. Olar ki, eləmərəm. Metr yarımın 15-i. Oldu, sağ olun. Deməli, əzizləyəcəyər, hal-hazırda biz Qrar İnşaata yaxınlaşıb, buradan da padaqolnikimizi alıb və yolumuza davam edəcəyik. Deməli, gördüyünüz kimi, əziz qardaşlar, hal-hazırda padaqolnikimizi aldıq. 4 manat, 50 qəpi 7, qardaş bizdən 4 manat aldı. Allah qazancın bol etsin inşallah. Qapını aç!
Deməli, həzirləyicilər, hal-hazırda Əlağa qardaşın da həyətinə gəldik. Gördüyünüz kimi ustalarımız çox gözəl keyfiyyətlə işlərin davam edir. Azad ustam, yorulmayasan. Sənin gördüyün işə canım qurban, ay usta. Yox, valla tərifləmirəm. Olanı deyirik də usta. Usta, bir xahiş edim də səndən gözəl qardaş. Sən burada işini haçan qutarırsan? ABD qədər qutarır da işini. Bir dənə buradan gedəyin, qurban olum. Rəsmi xalədildə yarımca saatlıq sıvaqışı var. Yarımca saatlıq qum da var, simet də məndə var. Onu da elə bir vurun ki, orada düğünlərin malyarşı gedir. O otaq qutarına qədər orada təpsin ki, orada əldən çıxsın. Yarım saat vaxt edin. ABD-dən sonra gedəyən ora xahiş edirəm. Allah səni var eləsin. Bax, bu işinə görə, nə bilim, elə bir insanlığına görə and olsun Allah, bəlkə də indiyənə qədər, bax, bu bir il iki ayda nə qədər səhvlər etmişimsə, hamısını izləyicilərimiz keçdi. Bax, sən bax, bu gözəl işlərinə görə. Nə qədər ustalar nöqsan buraxmışsa, nə qədər mənə tənqidlər, iradlar gəlmişsə, onun hamısını ümid edirəm ki, silinibdir. Ümid edirəm ki, silinibdir. Özə siz burada işləyənlə bəri, dislike-ın da sayı azalıb. Hə, dislike-ın da sayı azalıb. İndi bəlkə elə bir əlinlə bir eləyəsin usta. Görək, bugün sənin hörmətini mən görmək istəyirəm. Bax, bugünkü videoya like istə. Görək, sən dəyəni edəcək izləyəcəyəmiz. Neçə like istəyirsən, Azad? Mən valla onu dəqiq bilmirəm. O, neçə nə edirsən? Mən bu YouTube-uz adı, bu o şey, rəy yazmağı, fikir bildirməyi, o rəyləri oxumağı, Allahın da olsun, burada işləyənlə bəri öyrənmişəm ki, belə şeylər var. Bura gətdi. Denən 2000 like. Hə, 2000 like. Maalesef. Çox mən dediyimi heç kim bilməsin, Azad. Yox, xəlifə sarışdıqlarını da qulağıma dedim. Yəni, çox deyir ki. Yox, qəşi, mən artıq tamah insan deyiləm. Elə şey istəyək ki, düzəlsin də, düzələn olsun. Yox, 2000 Azad, indi... Bax, yazırlar orada. Bilmirəm, yenə vallaha bilmirəm. Bax, bir həftədə yazılır, Azad Ustaya eşq olsun, Azad Ustaya eşq olsun. Bax, Azad Ustaya eşq olsun deyən insanlardan bir gündən like istə. Görək, onlar həqiqə sizə eşqi yazırlar, yoxsa veriliş xətrinə. Hamısından bizim bu işləri, bizim yox, daha doğrusu, mənim öz işlərimi demirəm. Elə bu görülən bu xeyr-xalq işləri, bəyənmələrini xahiş edirəm. Like istəyim də, like deyəsəm. Dislike, yoxsa like. Yox, yox, boşuna görəm. Like istəyirəm. Hamısından. Neçə? 2000. Allah sənin balanı saxlasın. 2000 demişdin, eləmi? Bəli, 2000. Yəni, xəlvət danışır da, buradan... Hayır, yox, yox, mən deyədim, işim bilməsin. Hə, yox, yox, kimə demədim. Bir elə baxın, bir deyədim, bir də çayxın hazırda dəyərəm. Yəni, ayrı yerdə. Bir də yas yerinə gedəcəm, orada dəyərəm, uzaqbaş. Narazımı da, ayrı heç ələ demərəm. Bir də YouTube-da deyərsən. Yox, onu dedik də, YouTube-da dedik. O da biz ikinci görür ki, zıramda söhbət edirik. Əla, bu da bir zarafatdır. Allah canlarını sağarız. Onsuz da like verən oğlanlar like-imizi verir. Nöqsanımız olsa da verirlər. Yəni, onlar da bilir ki, mən savadsız bir insanam. Yəni, bu... Nöqsansız... Bunların hamısı nəzərə alırlar. Allah onların canı sağır. Mən söz deyim, nöqsansız iş yoxdur. Əlbəttə ki. Nöqsansız bir dənə bizi yaradan Allah. Nöqsan bir sən nədir, Azad? Deyim mən nöqsan. Nöqsan olur ki, göstərilən iradı nəticə çıxartmamaq. Üstündən keçib və elə qulaq ardına vurmaq. Bax, nöqsan odur. Düzdür, ona söhbət yox. Mən sadə kesin gəlir dediyində. Tənqid yaxşı şeydir ki... İnkişafdır tənqid. Bəli, inkişaf edirsə, nəticə çıxarırsa. İkincisi də ki, iş görülən yerdə tənqid olmalıdır. Bax, mən heç üstə işləmirəm, elə belə oturmuşam evdə. Məni heç kim görmür. Mən nə iş görürüm ki, məni kimsə tənqid eləsin, ya tərifləsin. Nice. Amma nəsə iş görəndə, biri gəlir bir fikir bildirir, biri iradını bildirir, biri tərifin deyir. Birinin xoşuna gəlir, birinin xoşuna gəlmir. Yəni, bunun hamısı təbii şeylərdir. Əla, qadasın. Əla, qadasın, nə var, nə yox? Vəziyyət sağ ol. Allah hamısını canı sağır. Sağ ol, əlaqa qardaşım. Şamil usta, yorulmuyorsan. Sağ ol. Pişik sift eləyib də. Pişiklər sift eləyib. Arxa da dayan qutarıbdır. Salam mələki, yorulmuyorsanız. Azad, Nurlan usta, artıq da sənə də usta deyə bilərik, nə Nuruş?
Və Cavid ustamız. Müxtəşəm, əlin qolun var olsun. Cavid, bunları elə bil, belə qalacaq. Yox, yox, onlara düzəliş verin. Ay yaşa, ay yaşa. Azad, əla, əla, əla. Oğul, əla. Sabahın xoş günlər bacı. Necə sizinə var, növ, bayramınız mübarək olsun. Deməli, əzizləcək istərdim. Dünən axşamdan, yəni ikinci çəkilişimizdən, indiki çəkiliş ana qədər bizə göndərilən yardımlarla bağlı sizlərə məlumat verim. Deməli, Paşa qardaş üçün 5 nəfər şəxs maddi yardım göndəribdir. 40 manat Bakı şəhərindən Göyçə Mahalın Zot kəndindən bir qardaşımız göndərib. 1000 rubl Çelyabıskıdan Tərəkəmə balası göndərib. 1000 rubl Yevlaxı Ramin qardaşımız göndərdi. Cəm şəkildə qardaş 3000 rubl göndərdi. 1000 rubl Paşa qardaş üçün, 1000 rubl Kənan bala üçün, 1000 rubl Sadiq bala üçün. 500 rubl Gədəbəyli qardaşımız göndərdi. Paşa qardaşa cəm şəkildə 1000 göndərib. 500 rubl Kənan bala üçün və 20 manat Bakı şəhərindən Vatandaş qəsəbəsindən Vüsal qardaşımız Paşa qardaş üçün 1000 rubl göndərdi. Deməli, Əlaqə qardaş üçün isə 500 rubl Moskva şəhərindən Samux rayonundan Alim qardaşımız yardım göndərdi. Deməli, Kənan bala üçün, cəm şəkildə 6 nəfər şəxs maddi yardım göndəribdi. Deməli, ilk yardımı Rusiyanın Kazan şəhərindən bir qardaşımız 1000 rubl vəsait göndərib. Qardaş qeyd edib ki, həmən vəsaitlə Kənan balamızın bacısı Zəhrə balamıza xutqa alarsan. 1000 rubl Yevlaxlı Ramil qardaşımız göndərib, 500 rubl Gədəbəyli qardaşımız göndəribdi, 1800 rubl Gədəbəy rayonu sakini Elşən qardaşımız göndəribdi, 500 rubl Ufa şəhərindən Cəllabadlı Sənan qardaş göndərib. 500 rubl isə San Peterburq şəhərindən adını çəkilməsini istəməyən bir qardaşımız göndərdi və Əlaqə qardaşın qonşusu Gündüz qardaş üçün də bir nəfər şəxs 500 rubl vəsait göndərdi. İnşallah qeyd edəcəm. Gündüz qardaş hansı şəhərdən göndərdi? Deməli, 500 rublu göndərən şəxs Rusiyadan Tovuz rayon Qovlar qəsəbəsindən bir qardaşımız 500 rubl Gündüz qardaş üçün göndərdi. Allah sizdən sağ eləsin, ömürlərinizin eləsin. Amin. Və əziz qardaşlar, mən bu günlərim Rəsmiyyə xala üçün xərclədiyimiz pulu və əlimizdə olan vəsait, nə qədər vəsait qalıbdır, onu inşallah hesablayıb çıxardacaq. Deməli, bildiyiniz kimi Rəsmiyyə xalanın evinə bu günlərim biz 119 manat vəsait xərclədik. Deməli, 90 manat lider inşaatdan tikinti materialı götürdük. 5 manat sürücüyə yol pulu verdik və 20 manat kartoşkaya və 4 manat padaqonlikin alınmasına. Bu da edir 119 manat. Deməli, Rəsmiyyə xalanın hesabında hələ var bizim, deməli, 4500 rublumuz. Deməli, bu da edir. Bunlar kimlər göndəribdi? Deməli, 2000 rublunu Moaviski şəhərindən Yevlaxlı Qurban Deməli, Yevlaxlı Qurban Tovuzdan İlqar qardaşımız göndərmişdi. 500 rublunu Axsu rayonunun Kəndoba kəndindən Ramik balanın adından göndərmişdi. 1000 rubl isə Arxangelskidən Uzar rayonundan bir qardaşımız göndərmişdi və 1000 rubl isə Samaradan Zakatalalı Cod kəndindən bir qardaşımız göndərmişdi. Deməli, 4500 rublumuz, 4500 rublumuz. Bir saniyə. Deməli, 4 vurulsun 26-ya bərabərdir. 104 üstə gələk 13 manat. 117 manat. Demək olar ki, 117-119. Rəsmiyyə xalanın hesabında olan vəsait bugün aldığımız tikinti materialı və sürücünün yol pulunu 100% ödəyir. Hal-hazırda, əziz qardaşlar, Rəsmiyyə xalanın hesabında heç bir vəsait yoxdur. Yəni, 0-a bərabərdir hesabı. Ümid edirəm ki, xeyirxah qardaşlarımız Rəsmiyyə xalaya yenidən dəstək göndərərlər, maddi yardım göndərərlər. Əlimizdə olan görülən işi görərik. Bax, mən buradan bu günlərim kimlərə müraciət edəcəm Rəsmiyyə xalaya üçün.
Deməli, bizi şəhk görməsində bizim dostlarımız qeyd edəcək ki, Rəsmi Xaliyyə bir gana yanaşsın. Bax, o qardaşlarımla, o dostlarımla xahiş edirəm. Bax, məhz sizlər bu günləri, bu gün sabah nə gücünü satırsa göndərin, biz də Rəsmi Xaliyyənin işini yekunlaşdıraq, təhvil verək. Ümid edirəm ki, bax, məni tənqid edən qardaşlarımız bu günlərim hərəsi 1000 rubl və yaxud Azərbaycandan tənqid etmişlərsə, hərəsi 10 manat göndərəcəklər. Rəsmi Xaliyyə, deməli, evinin tikintisinə bizim borcumuz yaranmayacaq. İndi hal-hazırda, deməli, hədi, qardaş başqa mesaj yazdı. Belə, gördüyünüz kimi, əziz qardaşlar, əziz izləyicilər, işlərimiz çox əla gedir, çox sürətlə və yüksək keyfiyyətlə gedir. Bu işləri həmişəki qaydada yüksək keyfiyyətlə və yüksək sürətlə davam etdirməsi üçün sizlərin maddi yardımınıza ehtiyacımız var. Ümid edirəm ki, bu qaydada da bundan da sürətli bizim xeyriyyə işlərimiz davam edəcək. Allah bütün Azərbaycanımızı qorusun. Mən bir dəfə bütün Azərbaycanımızın sakinlərini qarşıdan gələn Yeni İl Bayramı və Dünya Həmrəylik Günü münasibətilə təbrik edirəm. Hər birinizdən xahiş edirəm, dəyərli qardaşlar, videolarımızda like verin, videolarımızı bəyənin, videolarımızı paylaşın. Daha çox insanlar tərəfindən bizim videolara baxılsın. Və ikinci çəkilişimiz də olacaq. İkinci çəkilişimizdə də yenə Rəsmi Xaliyyənin həyətində evinin təmirçi otağının təmiri ilə bağlı sizlərə məlumat verəcəyik. Azad usta, siz də yəqin ki, ikinci videoda görüşəcəyik də Rəsmi Xaliyyənin həyətində. İnşallah. İnşallah. Onun üçün də mən sizlə görüşmürəm. İkinci videomuzda sizdən salamlaşıb sağollaşıram və əlaqə qardaşa, bax burada gözə iş gördün, əziyyət çəkdin, elə xahiş edirəm. Efir vasitəsindən əlaqə qardaşa çəkdiyin əziyyətin halallığını verirsən. Halal, xoş olsun. Çox sağ ol. Allah sağ olsun. Allah ömrünüz versin, qardaş. Allah qoran sağ ol. Qəşəy iş görürsən. Allah aldığın pul halalın olsun. Gün o gün olsun, qapısında bax o üç dənə gül balasına xeyir eləsin. Çox sağ ol. Allah atana al, böyüsün. Qapında həmişə xeyir işlər olsun. Sağ olasın. Halal, halal xoşun olsun. Sağ ol, sağ ol. Allah kömək olsun. Mapu.